burada insan yaşamak yaşıyor. Yine alak. Aşka dilədik, gətir, axıdama. Gəhranın gətirə. Deyir ki, belə, bax, o bir sənar gedir. Nədə? Bəlkə 150 verir. Hə, necəcək? Çılaşırlar. Bir dönə olar ki, 200 versəniz olar. Əllərində oxuyur. Gəncə şəhəri Atatürk prospekti 237, 3 salı yataxananın haqqında sosial şəbəkələrdə yerləşdirilən video görüntülər barəsində onu qeyd edə bilərəm ki, Mənzil Kommunal Təsərrüfat Birliyi üzərinə düşən öz düşən funksiyaları yerinə yetirir. Gəncə Şəhər İcra Hakimiyyəti Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyinin balansında 19 ədəd yataqxana vardır. Bu yataqxanalarda 5000-ə yaxın sakin məskunlaşmışdır. Sözü gedən yataqxanalarda yataqxanalar fiziki və mənəvi cəhətdən köhnəlmişdir. Gəncə Şəhər İcra Hakimiyyəti yataqxanalarda yaşayan sakinlərin mənzil şəraitini yaxşılaşdırılması üçün müvafiq tədbirlər görülür. Yanında dayandığımız bu 249 mənzilli yaşayış binası köçürülməsi nəzərdə tutan yataqxanalarda yaşayan sakinlərin istifadəsinə veriləcəkdir.